Biz hazırda Qida Təhlükəsizliyi İnstitutunun Milli Referans Laboratoriyasındayıq. Biz bugün sizə bitkiçilik məhsullarında nitrat miqdarının təyin olunması barədə ətraflı məlumat verəcəyik. Yanımda laboratoriyanın baş kimyacısı Günel Həsənova var. Salam Günel xanım, xoş gördük sizi. Salam, laboratoriyamıza xoş gəlmişsiniz. Çox sağ olun Günel xanım, təşəkkür edirik. Zəhmət olmasa bizə və bizi izləyən tamaşaçılarımıza ətraflı məlumat verərdiniz. Bax, laboratoriya şəraitində bitkiçilik məhsullarında nitrat miqdarı necə müəyyən olunur? Gördüyümüz bu cihazların bu prosesdəki əhəmiyyəti nədən ibarətdir? Buyurun. Aha, demək, laboratoriyamıza daxil olan meyvə və tərəvəz məhsullarının tərkibindəki gübrələrdə olan nitrat ionlarını təyin eləmək üçün nitrat test cihazından istifadə edirik. Laboratoriyaya daxil olan nümunələr yaxşı homogenizə olunduqdan sonra həmin nümunələrdən 10 qram çəkilir və həmin nümunənin tərkibində olan nitrat ionlarını ekstraksiya eləmək üçün üzərinə alüminium kalimzəyinin 1%-lı məhlulu əlavə olunur və magnit qarışdırıcıda bir neçə dəqiqə qarışdırıldıqdan sonra demək, xüsusi standartlar vasitəsilə kalibrasiya olunmuş nitrat cihazının elektrodu həmin nümunənin içərisinə yerləşdirilir. Mən hal-hazırda pomidor nümunəsini analiz eləyirəm və sizə prosesi göstərəcəm. Demək, bu nümunəni öncədən biz artıq homogenizə eləmişik və qarışdırmışıq. Və nümunəmizi gətiririk. Elektrodumuzu təmizlədikdən sonra nümunəmizin içərisinə yerləşdiririk və bir az gözlədikdən sonra nitrat test cihazının ekranında artıq nümunədə olan nitrat ionlarının miqdarı göstərilir və hal-hazırda gördüyümüz kimi pomidor nümunəsində nitrat ionlarının miqdarı standartlara uyğundur. Çox sağ olun, təşəkkür edirik Günel xanım, bizə laboratoriya şəraitində ətraflı məlumat verdiyiniz üçün.